Alo. Bəli. Salam, Elxan müəllim, necəsiz? Salam, çox sağ olun. Kimdir bu? Hər vaxtınız xeyir olsun. Sizi Əli Vəliyev narahat edir. Manşet Az xəbər portalının baş redaktoru. Hə, buyurun, danışmışdıq da sizinlə. Keçən dəfə danışmışdıq. Elxan müəllim, indi deməli bizim mailimizə belə bir məlumat gəlib ki, sizin deməli o Mənzil İstismar Təsərrüfatı Birliyinə rəis təyin eləmisiniz, Ramil Abbasov. Belə məlumatlar var ki, siz onu ora təyin eləmək üçün 200 min manat rüşvət almısınız. Bu barədə nə deyə bilərsiniz? Siz düşünürsünüz, bilirsiniz nə danışırsınız? Yo, bu iddiadır da. Mən də ona görə sizə zəng eləmişəm ki, yəni bu məlumatlar nə qədər doğrudur. Siz zəng eləyin ictimai siyasi şöbəyə, zəhmət olmasa. Yo, axı ictimai siyasi şöbənin adı deyil, burada sizin adınız çəkilir. Siz ki, mən belə biz tanışıq. Mən jurnalistəm, əzizim, mən baş redaktoram. Bizim suallara cavab olmaq üçün tanış olmaq lazım deyil. Mən sizi tanımıram və görmürəm. Siz nə vaxt istəyirsiniz, yazılın qəbula, danışaq, söhbət eləyək. Müəllim, biz dövlətdən rəsmi maliyyələşirik. Manşet Az xəbər portalı ölkədə 39 dənə saytdan biridir ki, dövlətdən rəsmi maliyyələşir. Və mən də oranın... Görmürəm. Mən bilmirəm axı. Yox, başa düşdüm. Mən sizə özümü təqdim elədim, telefon nömrəm düşür, siz bundan qabaq da açıqlama vermisiniz. Mən deyirəm ki, belə iddia var ki, siz 200 min manat rüşvət almısınız o adamı ora təyin etmək üçün. Çünki o sizin yanınızda əvvəlcə qeyri-qanuni tikintilərdə işləyib, AA maşın sürüb, halbuki qadağan idi, halbuki çünki o elə bir səlahiyyət sahibi olmayıb orada. Sonra siz onu nümayəndə təyin eləmisiniz, sonra da gətirib eləmisiniz MİS-in rəisi, amma bu sahə ilə bağlı olmayan bir adamdır. Yəni bizə də belə bir iddia var ki, siz ondan rüşvət almısınız 200 min. Bu barədə nə deyə bilərsiniz? Bəli, siz məni görməyə görə, tanımaya tanımaya, mənim barəmdə məlumatlar yayırsınız. Yox, mən düşünürəm ki, nə sözünüz varsa da mən sizlə görüşməyə hazıram. Nə vaxt istəyirsiniz, buyurun, gəlin, görüşək, söhbət edək. Yox, mən görüşmək istəmirəm. Sadəcə istərdim ki, siz bu suallara cavab verəsiniz. Mən görüşmək istəyərdim ki, görüm ki, nəyə görə məni tanımayan adam mənim barəmdə... Mən sizi tanıyıram, mən sizi yaxşı tanıyıram. Lap yaxşı olardı, mən də sizi tanıyardım. Mən də sizi tanıyardım, lap yaxşı olardı. Nə vaxt istəyirsiniz, yazılın, qəbula gəlin. Yaxşı, təşəkkür edirəm sizə. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun, sağ olun. Sağ olun.